Bu sadəcə rüsvayçılıqdır, bu Azərbaycan hakimiyyətini bir də deyim ki, siyasi müxaliflərə qarşı və ən dəhşətlisi bizim övladlarımıza qarşı, bizim uşaqlarımıza qarşı faşist metodlarından istifadəsidir, diskriminasiyadır və mən bunu edən insanları lənətləyirəm. Bugün Ali Məhkəmədə sabiq deputat Milli Şuranın üzvü Gültəkin Hacıbəylinin övladının ölkədən çıxışına qoyulmuş qadağa üzrə növbəti məhkəmə prosesi keçirilib. Hakim Gündüz Quliyevin sədrliyi ilə keçirilən məhkəmə prosesi 8 oktyabr 2019-cu il tarixinə dək təxirə salınıb. Məhkəmənin təxirə salınması zalda etirazla qarşılanıb. Qeyd edək ki, Gültəkin Hacıbəylinin 15 yaşlı oğlu Toğrul Mehdinin 2011-ci ildən ölkədən çıxışına qadağa qoyulub. Ali məhkəməyə gəlib gedən, burada proseslərdə iştirak edən ictimai fəallar da, jurnalistlər də gözəl bilir, deməli vəkillər isə bunu hamıdan yaxşı bilir ki, Ali Məhkəmədə işlərə baxılarkən, bu deməli sonuncu instansiyadır, kasasiya şikayətlərinə baxılarkən tərəflərin heç bir iştirak etməyəndə də iclaslar təxirə salınmır və bu işlərə baxılır tərəflərin iştirakı olmadan. Deməli, məhkəmədə biz iştirak edirdik, iddiaçı iştirak edirdi, qarşı tərəf, cavabdeh tərəf gəlməmişdi. Onu da nəzərinizə çatdırmaq istəyirəm ki, qarşı tərəf heç apellyasiya şikayət deməli, instansiyasında da iştirak etməmişdi, öz deməli, iddialarını müdafiə etməmişdi. Onun yerinə o iddiaları dövlət, məhkəmə dövlət adından mənə qarşı irəli, deməli, oğluma qarşı irəli sürmüşdü ki, yəni uşağın mənafələrinin üstün tutularaq uşağın istirahət və təhsil hüququ məhdud laşdırılmalıdır. Yəni bu qədər absurda qədər varıb belə bir qətnamə qəbul etmişlər. Mən indi burada sizin iştirakınızdan istifadə edərək göstərmək istəyirəm bəzi sənədləri. Hakimiyyət bu məsələdə mənim oğluma qarşı bu faşist metodlarını tətbiq edərkən, deməli uşağın atasından deməli istifadə edir. Güya ona görə uşağın xaricə çıxışı məhdudlaşdırılıb. Baxın, sizin qarşınızda deməli bu Nəsim rayon icra şöbəsinin deməli 29.9.2014-cü il tarixli aktı var. Həmin aktda göstərilir ki, icra məmurları uşağın valideyninə, atasına müraciət ediblər. Onunla əlaqə saxlayıblar. Telefon nömrələri də var və tələbkar bildirib ki, işdən çıxa bilmədiyi üçün uşaqla görüşə gəlmir. Daha bir belə akt 8 oktyabr 2014-cü tarixli aktdır. Yenə də bildirir, yazılır ki, işlərim telefonla əlaqə saxlanıldı və tələbkar deməli tələbkarın işi olduğundan uşağı ilə görüşə gələ bilmədiyini bildirdi. Bu səbəbdən də deməli həmin görüş təxirə baş tutmadı. 2014-cü ildə belə dəfələrlə Nəsim rayon icra şöbəsi uşaqla görüş təşkil eləmək istəyib. Təbii ki, uşaq da qəbul etmir həmin şəxsi. Deməli o şəxsin özünün də vaxtı olmayıb, imtina eləyib uşaqla görüşdən və nəticədə həmin şəxs deməli Nəsim rayon icra şöbəsinin davamlı deməli görünür o görüş təşkil etmək çabalarından bezib və rəsmi ərizə ilə müraciət edib Nəsimi rayon icra şöbəsinə, bu ərizəni də mən sizə göstərirəm. Həmin ərizə 24 oktyabr 2014-cü tarixli ərizədir. Ərizədə göstərilir ki, Azərbaycan Respublikası Ali Məhkəməsinin deməli qərarına əsasən oğlum Toğrul ilə görüşlərimlə əlaqədar nəzərə çatdırmaq istəyirəm ki, hazırda vaxtımın olmaması ilə bağlı, işlərimin çox vaxtım olmasına bağlı icra vərəqində göstərilən vaxtlarda görüşə gələ bilmirəm. Göstərilənləri nəzərə alıb icra vərəqini vaxtım olana kimi icra etmədən məhkəməyə geri qaytarmanızı xahiş edirəm. Yəni adam rəsmən uşaqla görüşdən imtina eləyir, uşaqla görüşlə bağlı məhkəmə qərarının geri qaytarılmasını istəyir. Bundan sonra gördüyünüz kimi 30 oktyabr 2014-cü il tarixində deməli icra edilməyən və qismən icra edilən icra sənədlərinin məhkəmə və digər orqana qaytarılması ilə bağlı Nəsimi rayon icra şöbəsinin qərarı qəbul edilir. Həmin qərar icra şöbə ədliyyə qulluqçusu icra məmuru Tural Ədilov tərəfindən imzalanır və nəhayət deməli həmin qərara əsasən bu sənəd Ali Məhkəməyə, yəni cavabdehin istəyi ilə uşaqla görüşlə bağlı məhkəmə qərarı Ali Məhkəməyə qaytarılır ki, yəni cavabda istəmir ki, bu görüşlərdən özü imtina eləyir. Və burada da görürsünüz ki, deməli Ali Məhkəmənin hakimi cənab İslam Əliyev vaxtla bu uşaqla görüşlə bağlı qərardatı deməli qüvvədə saxlayan hakimdir, Ali Məhkəmənin kollegiyasının sədri olub. Orada yazılır ki, hörmətli İslam müəllim, Azərbaycan Respublikası Ali Məhkəməsinin 20 may 2014-cü il tarixli icra sənədi icra məmurunun qərarı ilə birlikdə sizə qaytarılır. Deməli bu sənəd Ali Məhkəməyə qaytarılıb və həmin şəxsin mənim uşağımla son illər ərzində ümumiyyətlə bir dəfə də görüşü olmayıb. Mən ötən 2018-ci ilin deməli
payızından məhkəməyə görüşlə bağlı, uşağın xarici çıxışla bağlı məhkəməyə ərzə ilə müraciət etdiyim müddətdə də bir dəfə olsun görüşlə bağlı müraciət olmayıb, zaten ola da bilməz, çünki artıq icra sənədi məhkəməyə qaytarılıb. Uşaqla heç bir görüş olmur və həmin şəxsi bəhanə edib mənim uşağıma qarşı bu faşist metodları ilə təzyiq göstərmək, mənim siyasi fəaliyyətimə görə məni təzyiq göstərmək, bu çox rüsvayçı bir hadisədir və mən hesab edirəm ki, Azərbaycan cəmiyyəti, Azərbaycan hakimiyyətinin bu davranışlarına öz layiqli qiymətini verməlidir. Uşağın 15 yaşı var. Uşaq deməli xarici dillər öyrənir, xaricdə təhsil almaq istəyir, kurslara getmək istəyib dəfələrlə, dil öyrəndiyi, alman dili, ingilis dili öyrəndiyi kurslarda yoldaşlarla birlikdə ya deməli düşərgələrinə getmək istəyib, xaricə deməli istirahət məqsədinə getmək istəyib. Bunların hamısından mənim övladımı məhrum ediblər və bir səbəb belə ortada olmadan, yeganə səbəb mənim siyasi fəaliyyətimdir. Özünüzə də göstərdim sənədləri. Yəni bir hüquqi əsası yoxdur. Yeganə səbəb mənim siyasi fəaliyyətimdir. Bu gün də məhkəmə işə ona görə baxmadı ki, iki dəfə ona görə deməli iclası ona görə qanunsuz bir şəkildə təxirə saldı ki, yəqin ki bu iki həftə ərzində yenidən həmin o cavabdehi tapacaqlar, onu məhkəməyə yenə gətirəcəklər və onu məcbur eləyəcəklər. Ona qarşısına şərt qoyacaqlar ki, ya işdən çıxaracağıq, ya bilmirəm sənin o anana 50 min söz vermişik, mənim məhkəmənlə bağlı məhkəmə mənəcərimə verib. Həmin o 50 mini sənə verməyəcək, hansısa bir formada ona təzyiq edib gətirəcəklər ki, deməli oğlunla 15 ildə maraqlanmayan, bir dəfə görüşməyən atanın qəlbində övlada qarşı birdən-birə o qədər məhəbbət oyanıb ki, o məhəbbət hətta uşağın təhsil almasına da mane olmalıdır, uşağın istirahətinə də məlum olmalıdır. Uşaq istirahətdən, təhsildən, hər şeydən imtina edib sadəcə bu Azərbaycanda oturmalıdır ki, 5 ildən sonra ya 10 ildən sonra birdən atasının yadına düşər ki, gəlib o uşaqla görüşsün. Bu sadəcə rüsvayçılıqdır. Bu Azərbaycan hakimiyyətini bir də deyim ki, siyasi müxaliflərə qarşı və ən dəhşətlisi bizim övladlarımıza qarşı, bizim uşaqlarımıza qarşı faşist metodlarından istifadəsidir, diskriminasiyadır və mən bunu edən insanları lənətləyirəm.